Salam hörmətli izləyicilər. Bugün sizə Xırdalanda Padmayak mənzil çəkib təqdim edəcəm. Hər kvadratda, hər mərtəbədə mənzillərimiz var. Hörmətli izləyicilər, sizə xatırladım ki, mənzilimizin 1 kvadratı 850 manat olmaq şərti ilə satılır. İlkin ödəniş 15.000, 36 ay faizsiz kreditlə. 95-94 kvadrata qədər var, yəni 36 kvadratdan başlamaq şərti ilə ilkin ödəniş, xatırladıram, 15.000, 36 ay götürdüyünüz kvadrata uyğun aylıq bölünəcək. 1 kvadratı 850 manatdan başlayır. Binamızda hal-hazırda təmir işləri gedir və yaşayış var. Və çox gözəl bir yerdə yerləşir. Binamızın qarşısından marşrut hərəkət edir. 596 nömrəli marşrut. Gördüyünüz kimi panoramasıdır. Tək şəxsiyyət vəsiqəsi ilə 15.000 ilk ödənişlə siz də mənzil sahibi ola bilərsiniz. Kanala abunə olmağı unutmayın. Çox sağ olun. Təşəkkür edirik.